Əməkdar artist Kübrə Əliyeva bugün ad gününü qeyd edir. Bununla bağlı Elgizlə İzlə aktrisanın evində çəkiliş edib. Əliyeva bildirib ki, evində çəkilişə heç vaxt icazə verməyib. Çünki kasıb evim var, köhnədən qalma evdir. Hər şeyini öz əlimlə düzəltmişəm. Öz evimdə huzur tapıram. Aktrisa daha sonra oğlu Ayazı ilk dəfə göstərib. O bildirib ki, Ayaz bundan əvvəl heç vaxt kamera qarşısına keçməyib. Lirik rayon icra hakimiyyətinin başçısı Əkbər Abbasov Global Cənubi Koreya təqaid proqramının qalibi Sevinç Nuriyeva ilə görüşüb. Əkbər Abbasov Cənubi Koreyanın nüfuzlu ali məktəbinin tələbəsi adını qazanması münasibətilə onu təbrik edərək universitetdə əla qiymətlərlə oxumasını, müstəqil Azərbaycanın adını, şərəfini həmişə uca tutmasını arzulayıb. İcra başçısı təhsil sahəsində əldə etdiyi nailiyyətə görə Sevinç Nuriyevanı təşəkkürnamə və hədiyyə ilə təltif edib. Sevinç Nuriyeva göstərilən etimadı layiqincə doğrulacağını, təhsilini başa vurandan sonra vətənə qayıdıb ixtisası üzrə işləyəcəyini bildirib. Qeyd edək ki, Sevinç Nuriyeva Global Təqaid proqramının Azərbaycanda yeganə qalibidir.